İstanbul'un Kadıköy rayonunda yaşayış binasında partlayış baş verib. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Partlayışdan sonra baş verən yağın iki qonşu binaya da keçib. İlkin ehtimala görə partlayış qaz sızması nəticəsində baş verib. Hadisə yerində yanğın söndürənlər işləyir. Yanan binadan bir nəfər yaralının çıxarıldığı bildirilir. Hocam, of, hocam bütün çatı gitti be.